İradə Allahverdiyev var. Yoldaşım şəhid olub, iki körpəm var. Binəqədir rayonu icra hakimiyyəti əgər işləmirsə, əgər bu şəraitə heç bir şeydə, heç bir şey eləmir bizə. Mən şəhid ailəsiyəm, 160 manat pensiya alıram. Mən onu 40 manatın verim, suyu çəkdirim. 60 manatında verirəm, motora su vurduram. Nə kanalizasiyamız var, nə suyumuz var, heç bir şey. Zibili də yığıb təmizləmirlər, zibil tökülür əyək altında. Pis gündə zibil pulu gəlir, qapıda döyür, zibil pulu alır. Hanı zibil, qapıdan zibil aparılır. Orada günlərlə qalır, tökülür. Yollarımız bərbat. Pis, qışda və əziyyət, zülüm, uşaq gedir dərsə, palçığa batır. Şəhid ailəsiyəm, mənim yoldaşım vətən uğrunda canın qoyub. Bax, budur, bax, ailəsi mənim, mən əziyyət çəkirəm. Mənə icra hakimiyyətinə dəfələrlə getmişəm, qəbul olunmamışam. Dəfələrlə ərzəm olub, mənə baxılmayıb. İndi də tələb eləyirəm, mənim kanalizasiyam yoxdur, suyum yoxdur. Adım Yaqubdur, İbrahimov Yaqub Hüseyevoğlu. Problemimiz kanalizasiyadır, sudur, yoldur. Bizə baxım yoxdur. Gəlirlər, vergini alırlar, aparırlar, heç onda keçmirlər çox. Allah veribdir, yığırlar ciblərinə, nə vecdərinə. Bu deyə baxın, mağazinin arxasında da şambo quyudur, bizimki kanalizasiya yoxdur. O da olub, hər gün bu yola çıxır, cəmaatı iyiyim, qoxunu almasın deyə. Mən hər ay 2 dəfə 40 manat, 40 manat verirəm, 80 manat təkcə onun çəkdirməsinə pul verirəm. Məsələn, öz üstündə deyirəm mən bunu. Bu, əlbəki çətindir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.